Neymət müəllim çox gözəl ifaçıdır, saz ustasıdır. Onun ifası çox yerlərdə böyük alqışlara səbəb olmuşdur. Ancaq kifayətdir onu demək ki, bu yaxınlarda Koreya Respublikasına səfərdə olmuş, Azərbaycan Respublikasının yeganə nümayəndəsi olub ki, orada çıxış edib, iştirak edib və dünyanın məşhur musiqiçisi və ifaçısı kimi şərəfli ada layiq görülmüşdür. Mən böyük fəxr sizinlə demək istəyirəm ki, bizim məktəbdə Neymət müəllim işləyir. O böyük bir sənətkar olmaqla yanaşı, musiqiçi olmaqla yanaşı, ifaçı olmaqla yanaşı, gözəl də müəllimdir, təşəbbüskar müəllimdir və onun yetirmələri vaxt günlərində burada sizin qarşınızda çıxış edəcəklər. Artıq onlar səhnələdilər. Bu uşaqların demək olar ki, əksəriyyəti artıq Respublika müsabiqələri laureatıdırlar. Bir çox festivallarda, müsabiqələrdə baxışlarda. Yenə də mən deyirəm ki, mən sizin vaxtınızı almaq istəmirəm və səhnəyə dəvət edirəm Neymət müəllim. Xoş gəlmişsiniz sazın Neymətinə, Neymətin sazına, sazın işığına.